Tanınmış keçmiş apardı, Turan İbrahimov'un hanımı ile fotosu yayılıb. Bir gaz haber verir ki, fotonu apardığının hanımı stilist Nermin paylaşıb. O, hayat yoldaşına hislerini belə ifadə edib. İlk növbədə onu deyə bilərəm ki, mən çox şanslı qadınım. Çünki sənin kimi hayat yoldaşın var. Turan, səni çox sevirəm. Sənin böyük ürəyin var və bu ürəyi sənə Allah verib. Elə bir ürək verib ki, o ürək çox insanda yoxdur. Mən çox xoşbəxt qadıram, çünki sənin kimi dostum, sevgilim, həyat yoldaşım və oğlumun atası var. Artıq evliliyimizin 11 ili tamam olur. Bir ömür boyu son nəfəsimə kimi yanımda ol. Səni çox sevirik.